O'quv markazimiz haqida nafaqat o'quvchilarning fikri, balki ularning ota-onalari fikrlari qanday, uni hozir bilib olamiz. Men Rahimberganov Murodbekning onasi bo'laman. Shu Murodbek shu 3 oy davomida shu yerda web dasturlash kids bo'yicha ta'lim oldi. Ta'lim sifati yaxshi bo'lganligi uchun shu yerga kelganman. Hozir yaxshi o'zgarishlar bo'ldi. Saytlar yaratishni o'rgandik dedi. Mehmonxonalar bo'yicha netishni o'rgandik dedi. Keyin o'yinlar yaratish bo'yicha o'rgandik dedi. Lekin ma ko'rsatadi, men tushunmayman to'g'risi. Uyda ishlab ko'rsatadi, men uni buncha bilmayman. Lekin ta'lim sifati zo'r bo'lgani uchun o'zim yaxshi netni o'rgandi. Shu yerda bir de ustozlarına rahmet aytaman. Şu nəni yaratqan kollektivə rahmet aytaman. Şunun nələ köpəyə versin. Filialları mı, navları genəyə açılıb genəyə versin. Data oku mərkəzini işlərinə muvaffaqiyyətlə diləmə. Yenə şunun oxucularının sifəti sanı köpəyə versin. Şu həmmə yaxşı bilim igəsi olub şurada yürsün. Ən birinci özünə boğan işanç nə hissini gördüm. Həm bir kiçikinə minin nə o desəm mülahazalada kiçikinə bir minin razbor bub qaladığan nərsələdə özünü tutub bilişi, özünə işançı, özünə şu intilişləri əldinə qarab intilişlərini sezdim. Bir özündə bir nə o gurur demə oğul balada bir Aşınlıq, özünə boğan bir işancı, özünə bir əldinə qoyan maqsadı, bağlıqını hiss etdim.